Salam, hörmətli tamaşaçılar. Sizlere Azərbaycanın ilk internet televiziyası Kanal 13-dən gerçəklik proqramından salamlayıram. Bugün müxtəlif məsələləri yenə müzakirə eləyəcəyik. Studiyamızın qonağı isə Xalq Azadlıq Partiyasının sədri politoloq Valeh Mirzəyevdir. Valeh müəllim, xoş gəlmisiniz. İlk öncə təşəkkür edirəm studiyamıza gəldiniz, dəvətimizi qəbul etdiniz. Çox sağ olun, sizə uğurlar arz edirəm. İlk olmaq həmişə çətindir. Ancaq ilk olmaq həm də şərəflidir. İnanıram ki, sizin ardıcılarınız olacaq. Yəni, Azərbaycanda bu internet məkanında belə bir televiziyaların açılması çox önəmlidir. Çünki insanlar informasiya qıtlığına həmişə əziyyət çəkirlər. Zatən həmişə belə olub. Həmişə. Tarix boyu həmişə informasiya qıtlığı insanların yaşam tərzinə, yaşam tərzinin sürətinə təsir edib. Ona görə də indiki gəlişmələrdə nə qədər belə televizyonlar sayı çox olsa, insanlar daha çox özlərini ifadə edə bilərlər, öz arzularını, öz fikirlərini, öz tənqidi fikirlərini deyə bilərlər. Sizə də uğurlar arz edirəm. Çox sağ olun, Valeh müəllim. Valeh müəllim, istəyirəm elə biraz sual verim partiyanızla bağlı. Biraz bizim izləyicilərə Xalq Azadlıq Partiyasından bağlı məlumat verəsiniz. Nə zaman yaradıldı, indi hal-hazırda partiyanın fəaliyyət durumu hansı səviyyədədir, regional təsisatlanma baxımından partiyanın vəziyyəti necədir? Sağ olun. Xalq Azadlıq Partiyası mən yaratmamışam. Xalq Azadlıq Partiyası 20 yanvardan cəmi 5 gün sonra yaranıb. Yəni, akademiyanın və universitetin bir qrup gənc ziyalıları, aspirantlar, gənc alimləri bu partiyanı yaradıblar. İlk qəzet, Azad Söz qəzeti, partiyanın orqanı kimi, hələ partiya təsis olmamışdan, partiyanın özəyə qoyulan kimi yanvarın 25-də qəzet çıxıb. Həm Azərbaycanca, həm Rusca. Partiya niyə yaranıb, deyim. O dövrdə yadızdadırsa, bir Sovetlər Birliyinin dağılması gedirdi. Yerlərdə xalq hərəkatları yaranırdı. O cümlədən, lap ilkini başlasaq, Polşada Sayudus yaranmışdı. Onun Solidarnos yaranmışdı. Dalınca Pribaltikada Sayudus yaranmışdı və s. və s. O gəlib Azərbaycana dalga çatmış. Burada da xalq cəbhəsi yaranmışdı. O vaxt xalq cəbhəsi ictimai-siyasi birlik şəklində yaranmışdı. Yəni, bu bir xalq hərəkatı idi. Partiyada öldü. Sonradan Əbülfəz bəyin deməli, bu hərəkatın önündə olduğuna görə o gələcəkdə partiyalaşmanın labid olduğunu görərək partiya yaratmağı bizlərə təşrif elədi. Və ilk partiyada Xalq Azadlıq Partiyasıdır. Klasik şəkildə partiya kimi yaranan Xalq Azadlıq Partiyasıdır. Düzdür, sonralar bu partiya bir o qədər populyarlaşa bilmədi. Onun əsas səbəblərindən biri odur ki, bu partiyanın ilk yaranma səbəbi zərurətdən yaranmışdı. Çünki belə bir qorxu var idi ki, xalq cəbhəsinin liderlərini Sovetlər Birliyi hələ möhkəm idi. İmperiya dağıda bilərdi, onların hamısını təbs edə bilərdi, öldürə bilərdi, repressiya uğrada bilərdi. Xalq hərəkatı başsız qalmasın deyin, Əbülfəz bəyin təşrifindən bu partiya yaranıb. Və partiya yarandığı gündən də xalq hərəkatının içində olub. Yəni, o vaxtı belə bir şey var idi. İnsanlar qrup şəklində, partiya şəklində də xalq cəbhəsinin üzvü ola bilirdilər. Bizim partiyada Xalq Azadlıq Partiyası olaraq elə cəbhənin üzvü idi. Yəni, bütün hərəkatlar, xalq hərəkatında olan Xalq Azadlıq Partiyasının üzvlərinin və partiyanın özünün xeyli əməyi var. Əgər siz bir yaxın keçmişə baxsanız, görəsiniz Xalq Azadlıq Partiyasının üzvlərinin o hərəkatda iştirakı. Sonra Xalq Azadlıq Partiyası, deyərdim ki, ilk dövrlərdə xalq cəbhəsinin bir analitik mərkəzi kimidir. Çünki alimlər var idi orada. Bizim siyasi şura çox geniş, səlahiyyətli şura idi onun adı. Səlahiyyətli şura analizlər aparırdı, araşdırmalar aparırdı və biz onları təşrif şəklində xalq hərəkatının o vaxtı idarə etmə üzrəyində deyirdik. Yəni, hamımız bir yerdə işləyirdik. Xalq Azadlıq Partiyası, bax, belə yaranıb. Düzdür, sonradan ilk zərbələr də Xalq Azadlıq Partiyasına dəyib. İlk parçalanma Xalq Azadlıq Partiyasında olub. İlk bizim gözəl ofisimiz var idi, aksalımız var idi. İlk partiya əlindən aldan ofisi müəyyən müqaviləniz qutarıb deyini bizim partiya olub. İlk demək olar ki, qeydiyyatı ləğv olunan partiyaların sırasında və indiyə qədər bərp olunmayan partiyalardan biri bizim partiyadır. Yəni, sonradan təkrar qeydiyyat adından biz qrupda keçirsək də bizi qeydə almadılar. Bu gündə biz ilkin qeydiyyatımız olsa da, sonradan təkrar qeydiyyatda bu dəqiqədə sənədlərimiz elə Ədliyyə Nazirliyindədir. Yəni, qurultay keçirmişik 6-cı qurultaydı. Yəni, nəyə görə bəs qeydiyyatdan çıxartdılar? O vaxtı təkrar qeydiyyatdan bütün partiyaları keçirdilər.
O cümlədən bizim də sənədləri geri aldılar. İndi görünür bizim də müəyyən qədər o parçalanma dövrünə düşdüyünə görə səhlənkarlıq oldu, nə oldu? O sonra partiyanın bir hissəsi getdi, Vəhdət Partiyası yaratdı, digər hissəsi müstəqil qaldı. Yaraldı bu səbəb. Partiyada bir neçə dəfə sədr dəyişikliyi olub. Sən təsəvvür edir ki, mən partiyanın neçəyinci sədriyəm. Məndən əvvəl partiya Yunus Oğuz sədri idi, birinci sədr. Sonra Əliyar Həşimov adında bir gözəl dostumuz vardı, o bir il sədri eləyib. Sonra Pənaş Şesəvən sədri eləyib. Sonra Gəlməz Zahidov xeyli müddət Xalq Azad Partiyası sədr olub. Və nəhayət partiyanın axırıncı sədri mənəm. Və partiyanın əvvəl bir qədər üzvlərin sayı çox idi, aktiv idi. Sonra bu siyasi proseslər elə oldu ki, partiyadakı parçalanmalar, onun strukturlarını pozulmasına gətirdi, çıxartdı, zəifləməsinə gətirdi, çıxartdı. Maliyyə imkanları zəiflədi, açığı da qurulmuş, dağıldı. Və biz son, mən yəni elə Qənimət bəydən sonra olan müddəti deyirəm, partiyanın o qalan yerlərini bərpa eləməklə məşğuluq. Düz adamlarımız çoxdur. Hal-hazırda regionlarda var. Regionlarda var, ancaq biz maliyyə çətinliyi üzüyündən və digər başqa məlum səbəblərdən tam fəaliyyət göstərə bilmirik. Yəni partiyanın tam fəaliyyət göstərmək üçün onun təsəvvür ki, bizim 3-4 ildə ofisimizi də təhvil vermişik. Maliyyət çatmaz üçündən biz ofisimizi təhvil verdik ki, də çatmır da açığı demək lazımdır. Yəni bu televizorda bunları demək lazımdır. Yəni cəmiyyətimizin özü hazır deyil hələ partiyaları sağlamağa. İnsanların o durumda yoxdur ki, onlar könüllü şəkildə ideyanı dalınca geçsinlər bu dəqiqə. Bəs partiyanın... Maddi problemlər üstələyib hamını. Mənim bəs partiyanın üzvləri, yəni hər bir partiyada üzvlər partiyaya ödəniş ödürlər. Deməli, biz başdan görürüz, bəlkə də səhv buraxdıq. Bizim vaxtı ilə partiyamızda özümüzün iş qurmuşduq, yaxşı pulumuz olduğuna görə biz üzv haqqı yığmadıq ki, cəmat... Yəni, əziyyət çəkməsi, hesab eləməsinlər ki, biz onları üzr haqqına görə eləyirik. Ancaq sonradan indi təcrübədir. Məlum oldu ki, üzr haqqı təkcə maliyyə vəsait toplamaq deyil, həm də insanların elə təşkilatı üçün, bir onları birə yığılmaq üçün bir bəhanə imiş. Yəni, biz partiya üzvlüyünü pul yığmadıq. Ona görə də bu gündə biz onu eləyə bilmirik. İndi Allah qoysa, qismət olarsa, növbəti qurultayımızda bu məsələni biz bərpa eləyəcəyik ki, maliyyəmiz oldu, olmadı, üzr haqqı yığılsın. Aydın. Partiyanın özünün fondu yaransın. Çünki biz ilk vaxtlar partiyamızda çox böyük təşkilat komitəsi vardı. Ondan sonra yüksək maaş verirdik. Hətta sonradan bu parçalanmalar, bu hakimiyyətin dəyişməsidir, sonra istər-istəməz təsir edir və o qurumların, o kim ki o işlərə məsuldur, onlar parçalandılar, onların yaratdığı şirkətlər dağıldılar və s. Sonra ölkədə, ümumiyyətlə, keçmiş bu digər ölkələrdə, post-sovet ölkələrdə olan kimi bizdə də inflyasiyalar, hamısı təsir elədi. Yəni, biz bu cəhətdən geri düşmüşük. Yəni, bizim yeganə çətinliyimiz budur ki, bizim maliyyə çətinliyimiz olduğuna görə biz o sən dediyin mənada partiyanı tam qabarıq şəkildə fəaliyyətə göstərə bilmiş. Valeh mən, onda bir növdə deyək ki, əgər partiya qeydiyyatdan keçməyibsə, seçkilərə də partiya şəklində qatılmanız bir qədər labüddür, sual altındadır. Misal üçün, bizim partiyada deputatlığa namizət keçən 2003-də məncə biz çox fəal olduq. 10 nəfər partiya deputatlığa namizət vermişdik. Onlar onların hamısı şəxsi adamlar kimi, fərdlər kimi. Hədə fərd kimi qatıldılar seçkiyə. Biz qeyri formal özümüz yığışıb təbliğatı bir yerdə qursaq da, ancaq onlar hamısı fərdi qaydada gedirdilər. Çünki partiya şəhərində bizim qeydiyyatımız yoxdur ki, biz onları partiya şəhərində təbliğ eləyək, neyinək, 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 bu məsələnin üzərindən düşünməli halda partiyanızda hüquqşünaslar olar ki, bu məsələni biraz sürətləndirsinlər, məsələyə ciddi yanaşsınlar ki, partiya rəsmən qeydiyyatı alınsın. Onu yəqin ki, eləyəcək bu yaxınlarda, çünki bayaq dediyim kimi, bizim maliyyə durumumuz o qədər çətin idi ki, indi də özümüzə gəlmişik, açığın demək lazımdır, gizli bir şey yoxdur. İndi onlar düzələndən sonra o qalan şeyləri, yəni texniki məsələlərdir. Yenidən qurultay keçirmək lazımdır, yenidən sənədləri, indi köhnən sənədlər köhnəli pamsa. Onları təzdən, insanları təzdəndən qeydiyyatdan keçirmək lazımdır, təqdim eləmək lazımdır, rayonlarda konferanslar keçirmək lazımdır. Bunlar da yenə vəsait tələb edir. Azərbaycan bütün rayonlarına getmək, orada qalmaq, o insanları yığmaq, bu hamısı güc və vəsait tələb edir. Yəni, bu cəhətdən Allah qoysa, mən inanıram ki, yaxın zamanlarda onu da həll eləyəcək. Çünki qalan problemlərimizi həll eləmişik, bunu da həll eləməyə yaxınıq, çünki az qalıb. Valeh bəy, bəs ümumiyyətlə, hazır ki, Azərbaycan ictimai-siyasi arenasını necə qiymətləndirirsiniz?
Əzim, Azərbaycanda bütün problemlər, o cümlədən Qarabağ problemi də qloballaşdığına görə şəxsən bizim kompetensiyamızda da çıxıb. İndi biz fikir verirsinizmi, istər iqtidar olsun, istər müxalifətdə olanlar olsun. Hamı etiraf edir ki, bu təkcə Azərbaycanın öz şəxsi, iradəsinin, gücün hesabına həll olunması məsələ deyil. Ona görə də bu qloballaşıb, beynəlxalq güclər sözü, dünyada sözü olan dövlətlərin iradə kontrolundadır. Misal üçün, ATƏT-in Minsk qrupu, görürsənmi, Fransa, Rusiya, Amerika həmsədrliyi edir bura. Türkiyə ciddi cəhdindən çalışır ki, Qafqazda, ümumiyyətlə, bu regionda sülh bərpa olunsun. İran öz yönündən çalışır ki, burada öz bildiyi kimi həll eləsin onu. Digər böyük dövlətlər, misal üçün, Almaniyada, o birisi də hansının ki, bilavasitə Azərbaycan elə bilə dövlət deyil. Bunun balacalarına baxmayaraq ki, o sayısı... Təbii ki, Azərbaycanın güclü dövlətçiliyi ənənələri var. Yəni, ənənələrimiz güclü dövlətçiliyi ortada sınıb, hələ onu tam bərpa eləməmişik. Açıq demək lazımdır. Ancaq Azərbaycanın çox aktiv əhalisi var. İndi mən biraz... Bu əski sovetlər, post-sovet ölkələrində xeyli səsini gəzmişəm bu yaxınlarda. Orta Asiyada olmuşam, Rusiyada olmuşam, Ukraynada olmuşam, Gürcistanda olmuşam. Yaxın zamanları deyirəm. Heç biri Azərbaycan qədər aktiv deyil. Söhbət olur, varın dövlətindən getmir. İnsanların ən birinci, millətin ən böyük sərvəti onun özünün aktiv pasiyonar üzvləridir. Bizim millət ümumiyyətlə qabiliyyətli millətdir, pasiyonar millətdir. Siz fikir verirsinizmi? İnsanlarımız çalışır, vuruşur, bütün şəraitini nə qədər çətin olsa düzətməyə çalışır. Hamı istəyir övladını yüksək təhsil versin, tərbiyə versin, xaricdə oxusun. Hamı istəyir ki, onun gözəl şəraiti olsun, maşını olsun. Və bu problemlər də asan problemlər deyil. Çünki dünyada 6-7 milyard adam var, hamısı pul qazanmağa çalışır. Bir növ bu maddi yarışdır. Biz bu yarışda hələlik ki, geridə döyürük. Ancaq nə yazılar ki, siyasi cəhətdən, bizdən asılı olmayan səbəblərdən, qərəzli münasibətdən, bizim millətə və dövlətimizə olan ikili standartdan, baxım prizmasından, baxılmasından biz əziyyət çəkirik. Və bu təhcə bizə qarşı deyil, onu da bilirsiniz ki. Əlbəttə ki. Misal, Türkiyədə bizim günümüzdədir və digər səbəblər də yəqin ki, çoxdur. Bu ayrıca bir mövzudur. Onu yəqin ki, siz özünüz də planlaşdırarsınız. Bunların hamısı ayrı-ayrı mövzulardır. Hamısını biz yerləşdirə bilmərik ki, mən onun hamısı haqqında danışıram. Bəs, Valim mənim, Azərbaycandakı digər müxalifət partiyalarından münasibətləriniz nəzər? Məsələn, İctimai Palatada təmsil olunan AXCP müsavatla ya digər başqa müxalif partiyalarla, parlamentdə təmsil olunan müxalif partiyalarla, ümumiyyətlə iqtidar partiyasıyla necədir münasibətlər? Ümumiyyətlə götürəndə bizim heç kimdən problemimiz yoxdur bu dəqiqə. Müxalifət partiyalarından hamısından biz bir yolun yolçusuyuq, eyni yolu getməliyik. İndi biri hər öz bildiyi kimidir, o başqa şeydir. Ancaq məqsəd birdir. Hakimiyyətdə olan iqtidar partiyası hamıdan güclüdür və alternativ tanımır açığın demək lazımdır. Bugün o birisi partiyaların da tək və tək ona qarşı heç bir cəhətdən güc qoymaq nə struktur cəhətdən, nə sahib baxımdan mümkün deyil. Yəni siz etiraf edirsiniz ki, Azərbaycan iqtidarı qarşısında müxalifət zəifdir. Çox zəifdir, çünki müxalifətin inkişafına şərait yaratmayır. Cəmiyyət açıq deyil, qapalıdır. Müxalif sözünü deyən adamlar cəzalandırılır bu ölkədə, əzizim. Müxalifət partiyaları hətta belə qərəzi desələr də onların hüququ var söz deməyə. Onlar dünyanı dağıtmadılar, sözünü deyir də, əgər düzdürsə, sən əlində iqtidar var, onu yerinə yetir. Səhvdirsə, sən də eyni qaydada məntiqlə onu yerində oturda bilərsən. Zor gücünə nə var ki? Ən axırıncı zor tətbiq eləməkdir. İnzibati qayda ən axırıncısıdır. Ondan əvvəl diyaloq var, məntiqi sübut var. Onun nəticələrini analiz edib göstərmək var, analitik təhlil var, bunların hamısı var. Yəni, bunlardan istifadə eləmək lazımdır. Əgər səlahiyyət əlindədirsə, sən qarşıdakını zor yüzə tuturmalı deyilsən, onda hamı ziyan çəkirik. Xüsusilə gənclər ziyan çəkir, gələcəyi görmürlər. Çünki bir tərəf həmişə digərə eşitməmək insanda biraz o təsəvvürün tam yaranmağına imkan vermir. Elə bilirəm, siz özünüzdə razı qalarsınız ki, siz həm iqtidardan, həm müxalifətdə olan adamların, politologların, partiya sədirlərinin, funksionerlərin fikirlərini açıq şəkildə sərbəst edəsiniz və özünüz üçün müqayisə eləyəsiniz. Ağıl sözcəsindən keçirib, özünüzün nəticə çıxardarsınız. Bu, hamının xeyrini olar. Çünki bizim hamımızın bir vətəni var. Burada ölkə bölünmür ki, bu iqtidarındır, bu müxalifətindir. Və yaxud da ki, gənc nəsildə bir müxalifət partiyasında olan bir
övladımız hakimiyyətdə olan birindən bir ailə quracaqlar bəlkə. Elə də olacaq. Biz aya uçub gedəsi deyirik ki, yarımız, yarısı günə gedəsi deyirik ki, hamımız bu ölkədə yaşayırıq. Ona görə də bir addım önü görmək lazımdır. Yəni, hamı üçün şərait yaratmaq lazımdır. Bu, qarşıdan gələn nəsil bizi kimi bir-birinə qərəzli olmasın. Qoyunlar həmrə olsunlar, ölkəni çıxarsınlar. Aydındır, yaxşı, bəs deyək ki, bu, siz burada biraz iqtidarı tənqid etdiniz. Bəs müxalifəti tənqid edərkən onlara da bu qərəz amilini şamil etmək olar mı? Qərəz deyəndə mən bayaq dedim ki, mənim dediyim hər iki tərəfə aiddir. Yəni, qərəzli deməkdənsə düzünü demək yaxşıdır. Və cığallıq eləmək olmaz. Düzü də qəbul eləməlisən tənqid. Obyektiv tənqid qəbul olunmalıdır. Qərəzlidirsə, sübut olmalıdır, sən qərəzli deyirsən, elə deyil. Bu, onsuz da siyasətdə bu gələcəyi quran adamlardır siyasətçilər. Necə ki, konstruktorlar bir mexanizmi quran dəvəl onun layihəsini verirlər, çirtiyonu çəkirlər. Siyasətçilər də hər biri gələcəkdə öz nöqtəyi nəzərindən cəmiyyəti necə qurmağı təsəvvür edir və onu reallaşdırmağa çalışırlar. İndi kim nə dərəcədə nail olur, onu zaman göstərir, tarix göstərir, konkret şərait o kimə daha çox uyğun gəlir, onlar uğur qazanırlar. Valim, bəs Qarabağ problemindən bağlı sual vermək istəyirəm. Aydındır ki, həqiqətən ortada Ermənistanla müqayisədə qat-qat güclü orduya və ordu potensialına malik olan Azərbaycan dövləti var. Və yenə aydındır ki, Ermənistanı xarici güclər dəstəkləyir. Burada müəyyən hərbi iqtisadi siyasi yatırımlar olur Ermənistana və Qarabağ konfliktinin belə həll olunmamış qalması beynəlxalq güclərə sərf edir bir növ. Bəs gələcəkdə Qarabağ münaqişəsinin həlli yolunu siz sülh yoxsa müharibədə görürsünüz? Bu məsələ biraz elə məsələdir ki, bayaq mən sözümü davam elətdirirəm. Bu məsələ qloballaşır. Biz bugün taktiki cəhətdə müharibəni uda bilmərik. Çünki maraqlı dövlətlər var, çox böyük dövlətlər ki, bəhanə axtarır ki, necə ki, Gürcüstana təcavüz olunub, Azərbaycana təcavüz oluna bilər ki, müharibə şəraiti olmaz. Özündən Gürcüyə qalib gəlməyin də bircə yolu var, ondan ağıllı olmalısan. Yəni, gücün qarşısına ağılla çıxmaq olar. Səndən gücdürsə, qarşıdakını yenmək üçün, ona qarşı görməz, ondan ağıllı olmalısan. Bizim də müharibəmiz indiki şəraitdə strateji müharibə olmalıdır. Strateji müharibə nə demək olduğunu yəqin bilirsən. Çünki hələ bu qədim Yunanistanda strateji müharibə, 30 illik müharibə, periklimin vaxtında, yadınızda strateq periklim vaxtında strateji müharibə tətbiq olunur. Bugün Ermənistana qarşı strateji müharibə tətbiq olunmalıdır. Çünki bizim ona iqtisadi gücümüz çatır. Misal üçün, Ermənistanla sərhəddə olan Gürcüstan var, İran var. Türkiyə indi yaxşı ki, nə yaxşı ki, bizim dediklərimiz eləyir. O sərhəddə olan müəyyən kommunikasiya xəttlərini biz investisiya qoyuruq Azərbaycan dövlət olaraq. Onu almaq olar, bir kontrol nəzarətə salmaq olar ki, Ermənistana silah getməsin. Ermənistan Azərbaycana təcavüz eləməyə gücü yetən başqa avadanlar getməsin. Bunu bizim dövlətimizin gücü və pulu çatır onu eləməyə. Onu eləyib Ermənistanı tam o hala gətirmək olar ki, Ermənistan heç nəyi yoxdur. Mən Ermənistanı başdan başa gəzmişəm. Orada düzdür, çox gözəl təbiəti var. Çox gözəl təbiəti var. Azərbaycanın ən gözəl yerlərində o vaxtı Rusların vasitəsindən verilir təbii ki. İrəvan xanlığı elə Azərbaycan torpağının ən pasiyonar hissəsindən biri idi. Ancaq orada bir İrəvan Ararat vadisi deyilən yerdən başqa bir o qədər məhsullar yer yoxdur. Təbii sərvətlərinə gələndə də bir mis malibdən zavodunu çıxmaq şərtindən qafanda elə bir faydalı qazıntısı da yoxdur. Ona görə də onlar tam asılıdırlar başqa dövlətlərdən. Əgər biz onlara dəstəyi, kənardan gələn dəstəyi kəsə bilsək, bayaq dediyim metod, strateji üsullarla, bir neçə yerdən sonra Ermənistanda adam qalmayacaq sadəcə olaraq. Çünki ermənilər kifayət qədər aktiv adamdırlar. Onlar millət kimi aktivdirlər, göz açıqdırlar, dünyanın hər yerdə səpələniblər. Və onlar orada qul kimi yaşamağa razı olmaq, hamısı qaçıb gedirlər. Statistikaya baxsanız, Ermənistanda əhali artmır, azalır. Çünki hamı çıxır, qaçır. Və biz bu strateji müharibəni davam elətdirsək, inanıram ki, uğur bizimdir.
Digər məsələlər də ola bilər, ucu qalanı Allahın işidir, bir də konkret vəziyyətdə, konkret situasiyada nasıl. Aydındır. Valeh mən bu yaxınlarda ATƏT-in Minsk qrupunda Fransanın həmsədirliyinin ya Avropa Birliyi ilə ya da Türkiyə ilə əvəzlənməsi söhbətləri ortaya çıxdı. Çünki Fransanın qondarma erməni soyqırımı iddialarından bağlı parlamentin qərarı oldu. İndi hal-hazırda Nicolas Sarkozy ilə bu ona rəqib olan François Hollande arasında da bu erməni məsələsində eyni mövqe var demək olar ki. Və təbii ki, artıq ermənilərlə Türk milləti arasındakı ədavətdə bir növ erməni tərəfinin mövqeyini müdafiə edən bir Fransa dövləti var. Və hər kəs bunun ya Avropa Birliyi ilə ya da Türkiyənin əvəzlənməsi məsələsinin ortaya çıxdığını söylüyor. Siz necə düşünürsünüz? Ümumiyyətən bu məsələdə ATƏT-in Minsk qrupunun bu həmsədr ölkələri arasında ABŞ, Fransa və Rusiya bu ölkələri hansı ölkələrlə əvəz eləmək olar ki, bu beynəlxalq aləmdə qızıq yaratmasın? Mənəcəli ki, onu əvəz eləməyəcəklər və bugünkü gedən seçki kampaniyası da ancaq prezident seçkilərinə yönəlib. Çünki siz tarixi yəqin ki, yaxşı bilirsiniz, bu Osmanlı İmperiyası Birinci Dünya müharibəsindəki Almanya ilə müttəfiq idi. Antanta qalib gəldiyinə görə onlar içəridə təxribat törətdilər. Bugünkü genosid sözü də oradan qaynaqlanır. Yəni ermənilər öz başına heç vaxt Osmanlı İmperiyasının içində üstən eləyə bilməzdilər. Onlar Fransadan, İngiltərədən dəstək alırdılar. Onlara söz verilmiş, siz içəridə ixtişaş yaradın, biz sizə dövlət yaratmağa Osmanlı İmperiyası süqutundan sonra imkan yaradacaq. Və bugünkü baskılar, təzyiqlər də oradan qaynaqlanır. Bunu sübut eləyən teleqramlar var. O vaxt ki, Lloyd George'du, sonra Chamberlain'di. O dövrdə başnazir olanlar, mən ola bilərsə səhv eləyirəm. Ancaq həqiqəti çoxdur içində. Onların hökumətinin ermənilərlə yazışmaları var. Onların imzaları gəliblər. Və bugün onların hamısının dəstəkləməsinin də oradan qaynaqlanır. Ermənilər onlara baskı yapırlar ki, biz açacaq hər şeyi. Onların çoxu məcburdur bunu. Ya gələk etiraf eləsinlər ki, Türkiyədə soyqırım olmayıb, biz onları təhrik eləmişik Osmanlı İmperiyasını dağıtmaq üçün, ya da erməniləri dəstəkləməlidir. Bu birinci bir tərəfidir. Digər tərəfdən Osmanlı İmperatorluğundakı ermənilər öz ixtişaş olduğu zonadan çıxardıldı, onları heç kim soyqırım eləməyiblər. Təbii ki. Onların düzdür, müharibə gedib. Onlar çoxlu Abxaz, Türk, Kürt qırıblar yerində. Tarixi faktlar var. Birini deyə bilərəm, Rus çarının Osmanlı İmperatoruna şəxsi nümayəndəsinin arxiv sənədi var. Mən onu özüm oxumuşam. Orada həmin Rus emisarı, o çarın özünün nümayəndəsi etiraf eləyir ki, bu Osmanlı İmperiyasında ən yaxşı elə millətlə yaşayan türklərdir. Daha dövlətçidirlər, daha intellektlər. O özü etiraf eləyir onu. Ancaq bu, o ikinci yol müharibəsinin fəsadı idi. Ona görə də Osmanlı İmperatoru məcbur oldu, onları öz yaşadığı yerdən çıxardıb Suriyaya və Livana, o vaxtda hamısı Osmanlı İmperatorunun daxilində idi bu ölkələrin. Ora onları sürgün elədilər ki, yerli əhali onları qırmasın. Çünki Ruslar geri çəkilmişdi, inqilab baş vermişdi, bunların dediyi olmamışdı və onlar da yerli əhaliyə qarşı soyqırım törətmişdilər. Və onlar cəza gözləyirdi. Osmanlı İmperatorluğu əslində ermənilər soyqırımı eləmir, soyqırım bəlasına ixlas eləyib. Onları köçürür. Təbii ki, onu köçəndə yerli əhali onlara sevgi göstərməyəcəkdi ki, onlar qırıblar. Onların içində öləni də olub, yolda acından öləni də olub. Ancaq əsas isə qurtulub. Gedib Suriya, Livana və çox böyük hissəsi də Fransaya köçüblər. İndi Fransada çox böyük erməni diasporu var. Yəni, bugün prezidentiyyə namizədlər də həmin onların səsini qazanmaq üçün məcburdurlar onları dəstəkləsinlər. Ancaq prezident seçiləndən sonra məhəlləcə yadlarından çıxacaq. Çünki heç kim Avropanın ortasında Türkiyə boyda bir müttəfiq itirmək istəməz. Bir anda ki, həmçinin digər tərəfdə də bu NATO-nun üzvüdür hər ikisi. Azərbaycan da bugün Allah'a şükür olsun ki, Türkiyə deyir, Azərbaycan var, orta sən hələ mən demirəm, orada da Türk dövlətləri var. Ancaq real gücə malik olan, əlaqə olan Azərbaycanla Türkiyədir. Enerji resursları var, Türkiyənin əvvəlki imkanından qat-qat Azərbaycan enerji resurslarını təmin etmək imkanı var. Yəni, Türkiyə əvvəlkidən daha güclü, daha sərbəstdir. Yəni, enerji daşıyıcılarını Azərbaycan tam təmin edə bilər Türkiyə, istər qaz olsun, istər neft olsun, istər benzin olsun. Və bugün nəzərə alsaq ki, Türkiyədə inkişaf sürətinə görə birinci yerləri bölüşdürür, Çinlə birinci, ikinci yerdir. Bunun hamısını Avropa görməyə bilmir. Digər tərəfdən də bundan baskı kimi istifadə edirlər ona.
Aydın. Hələ başqa məsələlər də var, onu sonra danışarıq. Aydındır. Oldu, buyurun. Valeh bəy, növbəti sualı belə vermək istəyirəm ki, Amerikanın hazırki dünya siyasətində ağırlığı həqiqətən Rusiyanı artıq keçibmi, üstəlibmi? O çoxdan keçib. Yəni, Rusiyanın maddi durumu o səviyyədə deyil ki, Amerika ilə rəqabət apara bilsin. Səbəb nədir? Yəqin iqtisadçılar daha yaxşı bilərlər. Hər bir dövlətin maddi istehsal sahələridir, nədir? Pul yaratmaq bir mexanizmi var. Misal üçün, görürsəm, biz pulu qazanırıq, biz pulu yarada bilmirik, biz neftimizi satırıq, pul əldə edirik. Almanya isə pulu yaradır, onlar texnologiyasından, ağlından, onlar ona görə daha qabaqda. Bu, Qərbi Avropa dövlətləri və Amerika. O strukturları var ki, onlar həm istehsal edirlər, pul yaradırlar, əməyi tətbiq eləmək onlar da daha səməri, böyük səmərə verir. Rusiya olduqca böyük imkanlara malik olsa da, onun kadr potensialı, texniki imkanları o səviyyədə deyil ki, Amerika ilə, Avropa ilə rəqabət aparsın. Çoxlu pul qazana bilər, Rusiya necə ki qazanır, çoxlu qaz satar, neft satar. Çox gözəl, ən böyük dünyanın ən böyük almaz yataqları, nikel yataqları Rusiyadadır. O güclü dövlətdir. Ancaq bayaq dediyim mənada Amerikaya bugünkü gündə rəqib ola bilməz və deyil də heç. Aydındır. Valeh bəy, son olaraq bizim bir ənənəvi sualımız var ki, bütün qonaqlarımıza verdik. Hazır ki, gəncliyə münasibətiniz necədir? Gənclərin aktivlik və pasionarlıq dərəcəsi sizi qane edirmi? Mən açığını deyim ki, özüm ixtisasçı müəlliməm, riyaziyyatçıyam, elm adamıyam və gənclərlə təmasım da yəni, təkcə kənardan deyil. Onların qabiliyyətini yoxlamaq imkanım var, onlarla söhbətdə onların dünya görüşünü görmək imkanım var. Bizim gəncliyimiz olduqca qabiliyyətlidir. Əgər ona şərait yaratsan, bütün problemləri həll edəcəklər. Bayaq dediyim kimi, bu ölkədə açıq cəmiyyət qurulsa, dövlətin xərcləri, bütün demokrat dövlət olduğu kimi, bax, bu qədər pul investisiyalar qoyulur. Tikintiyə, yenidən qurmaya, əgər onların nəticəsinin hesabatı da açıqlansa, yəni açıq olsa hesabatda, bizim gəncimiz çox şey götürər, yəni ümidli olar. Ancaq o ki, qaldı Azərbaycanda elmə savada olduqca böyük maraq var. Ona görə də mən ümid varam ki, bizim gəncliyimiz bizdən daha layiqli işlər görəcəklər. Aydındır. Mən Vali müəllim bir daha təşəkkür edirəm sizə və son sözlərinizi almaq istəyirəm. Uğurlar arzu edirəm sizə. Uğurlu olsun, xeyirli olsun. Qoy sizin bu çəkdiyiniz zəhmət Azərbaycan cəmiyyəti üçün xeyir gətirsin, uğur gətirsin. İnanıram ki, elə də olacaq. Sizə uğurlar arzu edirəm, can sağlığı arzu edirəm. Gələcəkdə də qoy sizin işiniz ancaq yaxşı problemlərin həllinə yönəlsin. Sizin elə bizcə vəzifəniz olsun ki, yaxşı problemlərimiz haqqında danışasınız. Çox sağ olun. Bundan böyük arzu məncə ala da bilməz. Çox sağ olun. Sağ olun. Dəvət elətdiyinizə görə də sizə minnətdarlığımı bildirirəm. Çox sağ olun. Çox sağ olun. Bütün kollektivimizin hamısına. Çox sağ olun. Bəli, hörmətli tamaşaçılar, bugün studiyamızın qonağı Xalq Azadlıq Partiyasının sədri politoloq Valeh Mirzəyev idi. Növbəti verilişlərdə görüşənə qədər sağ olun, salamat qalın.